Cəmiyyətimizdə hər zaman bu mövzu qəbul edilməz hesab edilsə də, ənənəni pozanlar, mentalitetə zidd çıxanlar həmişə olub. Əsas da yaşlı qismən isə orta yaşlı nəslinin qəbul edilməz hesab etdikləri, subay oğlan evli qadın məsələsi söz-söhbət doğuran mövzu olub. Bu təbəqəyə aid olanların fikrinə görə, məhz o qadının həyatında birinci kişi olmalıdır və bu onun tam kişilik haqqıdır. Ümumilikdə Azərbaycan cəmiyyətində isə məsələyə yanaşma birmənalı deyil. Mövzu ilə bağlı psixoloq Könül Cəfərova münasibət bildirdi. Ümumiyyətlə, bir psixoloq olaraq onu deyə bilərəm ki, heç bir cəmiyyətdə, heç bir qanunda evlilik həyatı sürmüş bir qadınla subay oğlanın həyat qurması nə dərəcədə doğrudur, düzgündür məfhumu müzakirə obyektinə çevrilməməlidir. Çünki ailə həyatı quran cütlüklər bir-birindən bir ömür boyu yol gedəcəkləri haqqında qərar verən cütlüklərdir. Çünki biz deyirik, axı, tam yetkin yaş həddinə çatmış insanlar ailə həyatı qurur və insanlar bir-birini ailə həyatına hazır hiss etdikləri dönəmdə ailə həyatı qururlar. Əgər bir yetkin insan qərar vermişsə ki, onun həyatındakı qadın boşanmışdırsa və yaxud da ki, digər ondan yaşca böyükdürsə və yaxud da kiçikdirsə, artıq bunu cəmiyyətdə müzakirə obyektinə çevirmək insanın natamamlığını göstərir. Əgər ailə həyatı quran insan mənəmsə və mən qərar verirəmsə, qalan insanlar, ətrafdakı insanlar buna hörmətlə yanaşmalıdırlar. Amma gəlin, baxaq ki, bizim stereotiplərimiz, bizim şərq psixologiyası ilə formalaşmağımız, müəyyən qədər bizim bu situasiyalara nə dərəcədə reaksiya göstərməyimiz və reaksiya verməyimizi biz götürəndə sözün əsl mənasında bugünləri Azərbaycan cəmiyyəti, bugün Azərbaycan toplumu, kütləsi bunu bir mənalı şəkildə qəbul etmir və biz Azərbaycanlılar, biz şərqlilər deyək buna müəyyən qədər sosial mənlə, yəni ətrafdakı insanların mənim haqqımda olan düşüncələrinin mənim üçün daşıdığı əhəmiyyətlə yaşadığımız bir tərzdə, təfəkkürdə təbii ki, bu müəyyən qədər söz-söhbətə, qınaq obyektinə çevriləcək. Artıq bir insan digər insanlar tərəfindən mühakimə olunursa, davamlı olaraq sənin hərəkət davranışın düzgün deyil, cəmiyyətə yaraşan deyil ifadəsi ilə müəyyən qədər mühakimə olunur və müzakirə olunursa, o insan verdiyi qərarından və etdiyi hərəkətindən də peşman olacaq və evlilikdə müəyyən qədər münasibətlər soyumağa başlayacaq və bir-birindən uzaqlaşmağa başlayacaq və təbii ki, bu ailə də uzun müddətdə olmur, müəyyən müddətdən sonra ailə münasibətlərində soyuqluq yaranır və insanlar bir-birini ignor eləməyə başlayırlar. Dinimizdə də əslində bu məqamlar olub, Peyğəmbərimizin də həyatında olub, imamlarımızın da həyatında olub. Yəni, əgər dini baxımdan bu qəbul olunmuşdursa, bugünləri cəmiyyətin hər hansı bir insanların qınağı ilə belə deyək də, biz həyatımızı seçməməliyik, qurmamalıyıq, əxlaq kodeksinə baxmalıyıq. Əgər o insanın əxlaqında bir problem yoxdursa, insanın həyatı bir dəfə alınmadı və ikinci dəfə həyatını alındırmaq üçün bir ailə həyatı istəyirsə, bizim artıq o insanın həyatını qınaq obyektinə çevirməyimiz, onun bir dəfə sınmış qanadını artıq dəfə-dəfə yaralamaq, bütün belə deyək də, çökdürmək, bütün belə deyək də, insanlıq çərçivəsindən çıxartmaq kimi bir məqam nə dərəcədə doğrudur, bir baxaq. Yəni, insan həyatı bir dəfə alınmadı. Yəni, ikinci dəfə bir ailə həyatı qurmaq istəyir, bir həyat. Bu, subay və yaxud da qeyri-subay bir insanla olacaqsa, niyə də xoşbaxt olacaqlarsa, niyə də olmasın ki?